56,4 kilometr uzunluğunda Xudafərin Qubadlı-Laçın avtomobil yolunun tikintisi devam edir. İşler çerçevesinde Qubadlı şəhərinə qədər uzunluğu 14 kilometr olan yeni avtomobil yolu da inşa olunur. Bu layihənin ümumi uzunluğu isə 70,4 kilometrdir. Xudafərin Qubadlı-Laçın avtomobil yolu 4 hərəkət zolaqlı olmaqla 1-ci texniki dərəcəyə uyğun inşa olunur. Belə ki, hazırda yolun genişləndirilərək profilə salınması və 21,5 metr enində yeni torpaq yatağı inşa edilir. Yolun hərəkət hissəsinin eni 16,5 metr təşkil edəcək. Yeni avtomobil yolunun inşası tərtib olmuş grafika uyğun və texnoloji arıcılar rəayət olunmaqla agentliyimizin rəhbərliyi nəzarət altında həyata keçirilir. Tikinti işlərinin 2023-cü il ərzində yekunlaşdırılması üçün əraziyə lazım sayda qüvvə cəlb olunub. Qeyd edim ki, işğaldan azad olunan Zəngilan, Qubadlı və Laçın rayonlarının ərazisindən keçən bu avtomobil yolu Qubadlı və Laçın şəhərlərdə daxil olmaqla söz gedən rayonların 30-dan artıq yaşayış məntəqəsini əhatə edir. Yeni inşa edilən yol boyunca suların ötürülməsini təmin etmək məqsədilə dairəvi borular və düzbucaqlı su keçidləri, həmçinin Qubadlı şəhərinə gedən avtomobil yolunun 1-ci kilometrliyində körpülər inşa olunur. Bundan başqa, Xanlıq-Qubadlı yolu ilə kəsişmədə müxtəlif səviyyəli yol qovşağının tikintisi də davam etdirilir. Artıq layihə üzrə 46 dairəvi, 12 düzbucaqlı boru və 12 yeraltı keçid tikilib. 1040 metr istinad divarı inşa olunub.